Bu düzdür, bu mövzumuza aid deyil, amma bir haşiyə çıxım deyim. Bizim bu Psyche seanslarında özəlliklə şuuraltı ilə çalışarkən də elədiyimiz şey əslində iki beyin yarımkürəsini balanslı hala gətirməkdir. Çünki insanların həyatındakı problemlərin demək olar ki, əksəriyyəti, hamısı duyğu ilə məntiqini balanslı istifadə eləməməyindən qaynaqlanır. Çox qəribədir. Ya bəzi şeylərdə çox duyğusal oluruq, ya bəzi şeylərdə çox məntiqsel oluruq. Onda o balansa gəlməlidir ki, düzəlsin. Eynən, balansa gəlməlidir. Həyat balans üzrə. Həyatın bir dənə qanunu var. Dəyişim və balans. Hər şey dəyişir. Dəyişdiyi zaman birinci müqavimətlə rastlaşır. Sonra balansa oturur. Yəni öyrəşirik. O öyrəşmə balansdır. Sonra yenə dəyişirik, yenə balansa otururuq. Həyatın prinsipi budur, həyatın qanunu budur. İnsan da beynini balanslı şəkildə istifadə etməlidir ki, yaxşı olsun. Çox maraqlı mövzudur. Baxın, olur ki, bəzi düzdür, əslində siz bu suala cavab vermiş kimi sayılır, amma mən daha ətraflı cavab almaq istəyirəm. Bəzi uşaqlar var ki, bir mətni daha tez əzbərləyə bilirlər, bəziləri isə ümumiyyətlə gec əzbərləyirlər. Yəni biri bir dəfə əzbərləyirsə, biri 15 dəfədən sonra əzbərləyə bilir. Bu nə ilə əlaqədardır? Bu da birində yenə sağ beyin kürəsi daha yaxşı inkişaf eləyir, digərində sol. Belə deyim, insanda iki beyin yarımkürəsini balanslı istifadə etmə bacarığı var. Sadəcə bəzi insanlarda anadan gəlmə olan bir xüsusiyyət ola bilər, bəzən də həyat tərzi bunu formalaşdıra bilər. Bu yarımkürələrdən biri o birindən daha dominant olur. Hətta elə də olur. Olur, əlbəttə ki, olur. Yəni bir yarımkürə o birindən daha dominant olur, daha çox işləyir. İkisi də işləyir, sadəcə biri o birindən daha dominant olur, belə deyək. Bunu gətirib balanslı hala gətirmək lazımdır. Bu da mümkün olan bir şeydir. Digər tərəfdən nədir? İndi bu beynin işləmə prinsipini danışdıq, sağ-sol beyin, okey. Bir də insanın dünyanı qavramasındakı bir qanuna uyğunluq var. Bu nədir? Gördükləri. Eynən. Yəni biz dünyanı 5 kanalla qavrayırıq. Görmə, eşitmə, iyi bilmə, dad bilmə və toxunma. Amma bunun üçü ilə insan övladı öyrənir. Görməklə, eşitməklə, toxunmayla. Yəni biz bir şeyi öyrənmək üçün onu iynəmirik ya da dadına baxmırıq. Toxunuruq, baxırıq ya da ki səsinə qulaq asırıq. Əsasən bu üçün istifadə edirik. Heyvanlarda, bəzi heyvanlarda məsələn iyi bilmə, dad bilmədə öyrənmə kanalıdır. İnsanda deyil, üçüdür. Bu üçünün də bəzi insanlarda o birindən daha çox inkişaf eləmiş olur. Buna biz ad qoyuruq. Görüntüyə vizual deyirik, səsə audial deyirik, toxunuşa kinestetik deyirik. Dolayısıyla bəzi insanlar ya vizualdır, bəziləri kinestetikdir, bəziləri də audialdır. Yəni bəzi insanlar ya gördüyünü daha yaxşı öyrənir, bəziləri eşitdiyini, bəziləri isə hiss etdiyini. Nəticə etibarilə vizual bir insana əgər siz audial bir şəkildə bir şeyi öyrətməyə çalışsanız, o onda çox böyük bir çətinlik çəkəcək. Siz açarın dəliyinə, qıfılına başqa açarı zorla soxmağa çalışsanız, o qapını aça bilərsiniz. O ora oturmur da, onunki deyil. Yəni onun qavrama dili o deyil. O deyil, eynən. Sonra da biz adını qoyuruq ki, bu insan kütdür, bu insan ağılsızdır, bu insan nə bilim öyrənə bilmir, zəifdir. Halbuki elə deyil. Onun öyrənmə dili o deyil. Onda siz deyirsiniz ki, küt insan yoxdur. Demək olar ki, yoxdur, yox. Zəif bilən insan. Yoxdur, küt insan yoxdur. Onda düzgün yanaşmayan. Baxın, bu sözü mən çox sevirəm. Yanlış qapı yoxdur. Yanlış açar var. Yanlış qapı olmur. Yanlış açar olur. Açılmayan qapı olmur. Düzgün olmayan açar olur.